Az indi çoğulana pulu gətirib anasına verir. Ana alır qıza paltarı, yeməyi, evin bütün şeylərini. Mən şəxsən ona yaxşı baxmıram. Yaxşı baxmıram. Sən arvadındır, sənin hiç maaşından, pulundan, heç nəyindən xəbəri yox. Maaşı gətirib anaya vermə teması yığışdırınday. Ya da ki, yarısını arvada ver, yarısını da anıva ver. Evde yazıq gəlin. Qızlar burada kim gəlindi? Ərvizin pulundan xəbəriniz var. Nə qədər alır ümumiyyətlə? Nə qədər alır? Çoxsunu yoxdur. Gör, nə qədər bədbəxt var burada. Can, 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 can. Anamız ölsün sizin. Ay Allah, yaşa, yaşa, bax, xəbərim yoxdur. Sivrimi ərə gedirəm. Evdə ərimin maaşını görmürəm. Qaynanama verir pulu. O da mənə belə dilənçi kimi bir şey istəyəndə nəsə alacaq ya almayacaq. Elə balaca uşağam düşmüşəm bu dalına ki, mənə getsin paltar alsın. Yaşa, yaşa, bax. Nasıl oturmuşdum lan ama xarabasında. Vallahi hayata bir dəfə gəlirsən, heç kim məndən inciməsin. Elə yaşamaqdansa yaşamamaq yaxşıdır. Seçimlər müxtəlifdir, hərə bir ev seçir. Qaynana var ki, yaxşıdır. Gəlinə pul xərcləyir, qəşəng baxır, savrım yenə baxır. Amma hamısı da elə deyil də. Mən, olar.